Bilirsiniz, son aylar Rusiya Ukraynadakı əraziləri genişləndirmək istiqamətində ciddi uğurlar əldə edib. Hazırda Xarkovdan bağlı çox ciddi təhlükə var. Ukraynanın ikinci böyük şəhəridir. Və bu yaz-yay əməliyyatlarında öncədən də bilinirdi ki, Rusiya Xarkovdan ilkin olaraq həmin çərçivəni bağlamaq istəyir. Bilirsiniz ki, ruslar hər zaman Xarkovu rus dilli əhalini və rusların yaşadığı ərazi kimi görürdülər və eyni zamanda zamanında Rusiyanın Ukrayna Sovet Sosialist Respublikasına verdiyi ərazi kimi qəbul edirdilər. Xəritədə də görürük. Bəli, o səbəbdən də hazırda rusların birinci marağından əsas marağı Xarkovu götürməkdir. Çox çətindir, düzdür, artıq müqavimət görməyə başlayıblar. Sözsüz ki, ortalığa atılan bu uzun mənzilli raketlərin atılmasına icazə verilməsi söhbət Rusiyanın daxilindən söhbət gedir. Rusiyanın daxilindən. Bu bir növ Putinə elə bir ki, bir şantaj, yəni ki, real xəbərdarlıq kimidir ki, bəlkə olar, niyə də olmasın? Yəni ki, bilirsiniz... İstifadə edərmi bunu? Əlbəttə ki. Birləşmiş Ştatlar buna icazə verərmi? Bilirsiniz, məsələn, baxın, İndiyə kimi Ukrayna-Rusiya arasında aparılan müharibədə istifadə olunan silahların böyük əksəriyyəti qərbin verdiyi silahlardır. Bəli. Nə fərqi var? Vaxt, indi ATKAM raketlərini hələ ki vermək istəmir. İndi deyirlər ki, biz Ukraynanın öz ərazisində istifadəsi üçün icazə verdik. Verir, bəli. Rusiya ərazisində atılması üçün deyil. Yaxud Almaniya icazəni verir, ancaq Taurusları vermək istəmir. Bu da qəribə, çünki o Moskvaya qədər deyib vura bilər, uzun mənzilli raketlərdir. Yəni, bunların hamısı, mən hesab edirəm ki, ciddi olaraq xəbərdarlıq idi və bu xəbərdarlığı da ciddi olaraq Putin qəbul edir. 2 gün bundan öncə əsəbi verdiyi onun açıqlamaları, bu onu qəribi xəbərdar eləməsi ki, belə bir şey olarsa biz buna adekvat olaraq addımlar atmağı planlaşdıracaq və bu o deməkdir ki, hədəfinə vurulub bu. Və hədəfinə çatıb və əgər bu qərar qəbul olunarsa və bunun qabağında heç kim dayana bilməyəcək, hətta Putinin özünün verdiyi həmin o xəbərdarlıqlar da heç bir əhəmiyyət kəsb eləməyəcək. Məsələ ondan ibarətdir ki, bilirsiniz, hələ iki başda oyunlar gedir. Amerika Birləşmiş Ştatları həm icazə vermir, eyni zamanda da yaşıl ışığı yandırıb. Burada da bir başqa məqamlar var ki, Ukrayna ordusu bu Xarkov məsələlərinlə əlaqədə lazım olacağı təqdirdə heç kimin güyada indi deyiləcək fikirlər budur ki, güya heç kimin qadağalarına baxmayaraq həmin raketlərdən istifadə edəcək. Bilirik ki, uzun mənzilli raketlər Ukraynada var, bugün də var, öncədən də var idi. Sadəcə olaraq onlardan istifadə olunması məsələləri, onlara tövsiyə olunmuşdur ki, onlarda olunmasın. Yeri gəlmişdən həmin raketlərin idarə olunmasını həyata keçirdən təlimatçılar da qərb təlimatçılarıdır. Birbaşa onların start alətləri bunların əlindədir, yəni özləri istifadə edə bilmirlər. Amma üstənilən vaxt Ukrayna ordusu, yəni deyirəm, bundan istifadə edəcək və qərbin əlindən edəcək. Hansı halda istifadə edə bilər? Yəni, hazır ki, münaqişənin mərhələsində istifadə etmirsə, mənə elə gəlir ki, Xarkov qırmızı xətti Ukrayna üçün. Xarkov tutularsa? Tutulmaq ehtimalları reallaşır, tutularsa yox, ona qədər gətirib çıxartmamalıdırlar məsələni. İndi artıq bir neçə gündür Xarkov istiqamətdəki döyüşlərdə səngimə başlayıb. Nə qədər Ukrayna müqavimətin zəif olduğunu göstərsələr də, yəni bu açıq şəkildə bir uza verilməsə belə, ciddi şəkildə son yarım ayda Ukraynaya Qərbdən və Amerikadan silahlar daxil olub. Artıq top və raket mərmilərində problem yaşamırlar. Yəni orta və yaxın mənzilli top mərmiləri, raket mərmiləri, bu da Rusiya ordularına kifayət qədər ziyan vurur və müdafiə gücünü artırır Ukraynanın. O səbəbdəndir ki, son günlərdəki Xarkov istiqamətində gedən döyüşlərdə, yəni bir az çətinlik yaşanır Rusiya tərəfindən. Yəni, demirəm ki, Ukrayna artıq Rusiyanı geri oturtmağa başlayıb. Yəni, irəliləmədə zəiflik varsa, bu deməkdir ki, bir neçə gündən sonra bu irəliləmə dayandırıla bilər. Və yaxud da ki, Rusiya gücünü daha da artırarsa, əks-hücum məhz həmin raketlər vasitəsində həyata keçirilə bilər. Yəni, bu qırmızı xətt hələ hazırda çox təhlükəli bir həddə gəlib çatmaq üzrədir. Yaxşı, belə bir senari olarsa, əgər biz ən pis senarini fikirləşsək, qırmızı xətti gəldi çatdı və Ukrayna o razılıqları aldıqdan sonra həmin ölkələrin silahından Rusiya ərazisinə yəni cavab atəşi olaraq hücuma keçdi və yaxud cavab verdi. Belə olduq təqdirdə, siz düşünürsünüzmü, Rusiyanın cavabı Ukrayna ərazisi mi olacaq, yoxsa hansı silahlara ki razılıq verilib həmin ərazilər mi hədəf olacaq? Bu məsələ uzun aylardır, bəlkə də bir də seyirdi müzakirə olunur. Hər dəfədən mən hələ ki, mənim inandığım nöqtə o həddədir ki, Rusiya məhz Ukraynanı vuracaq, qərbə vurmayacaq. Çünki Rusiya bu dəqiqə İstəmir, deyirsiniz. İstəmir, açıq müharibəyə başlamaq istəmir qərblə. Bəli, hibrid müharibə gedir, bir təlimatçılarla təmin olunurlar Ukrayna, bəli, Ukrayna silahlarla təmin olunur. Ancaq NATO ölkəsində hər hansı hücum bu artıq 5-ci maddənin qüvvəyə minməsi deməkdir. Aha, yəni məsələ odur ki, belə olur. Və Rusiya da indiki halda heç cür bunu istəmir. Əgər bir dövlət olaraq, ümumiyyətlə, vaxtilə bir ifadəsi var idi Vladimir Putinin ki,
Rusiyasız dünya bizə lazım deyil. Bu ifadə bir təhlükəli ifadə idi. Yəni ki, artıq burada nüvə silahlarının işlədilməsindən tutmuş ən ağır şəkildə dünya müharibəsinin başlanmasına bir işarə vurmuşdu, bəli. Amma düşünmürəm, hesab edirəm ki, o da bir şantaj idi. Mən hesab edirəm ki, Putin nə qədər də bu məsələlərdə öz fikrini, ideyasını yeritməyə çalışsa da, NATO ilə açıq şəkildə müharibədən yayınacaq. O demək deyil ki, NATO-ya ucuzacağına görə. Çünki bu müharibənin sonu yoxdur. Daha doğrusu, bu dünya üçün sonun başlanğıcı deməkdir. Üçüncü dünya müharibəsi, əgər biz deyirik ki, bu gedir hardasa, amma sözü nəsil mənasında dünya müharibəsi deməkdir. Söhbət Avropa İttifaqı ölkələrinə hər hansı hücum olacaqsa, təbii ki, bu hücum qarşı alınacaq bu bir mənalı şəkildə. Orada artıq taktiki silahlardan istifadə olunması, söhbət nüvə silahlarından qədər qaçılmaz olacaq. Bunun da geri dönüşü yoxdur.